apps və dokument və WhatsApp gördüyünüz kimi burada verilib. Yəni bunları qaytara bilərsiniz. Deyir, bütün sildiyim şəkillər qayıtdı. Baxın, hətta belə WhatsApp-dan gələn şəkilləriniz silinibsə sizin də və buradan WhatsApp-a daxil olun və qaytarın. Texnoklub kanalından hamıya salam. Bu videoda sizlərlə telefonda silinmiş şəkilləri, videoları və faylları qaytarmağı göstərəcəm. Yalnız telefonda deyil, WhatsApp-da və fayların proqramında silinən nə varsa onları qaytarmağı göstərəcəm. Yəni, izləməyiniz tövsiyə olunur. Yəni, diqqətlə sonuna qədər izləyin. Bir də başlamazdan əvvəl aşağıdan kanalıma abunə olun və videoya like atın ki, bu formada faydalı videoların davamı gəlsin. Deməli, ilk öncə Google Play Store-a daxil olursunuz və oradan sizə bir proqram linki verəcəm, onu yükləyirsiniz. Proqramın isə ismi isə Data Recovery idi. Bunu yazırsınız və burada bir proqram çıxacaq. Yəni, buradan deməli, baxın, qırmızı zibil qabı şəkli olanı yükləyirsiniz. Yəni, Video Recovery, Photo Recovery yazılıb. Bunu klikləyirsiniz və bunu yükləyirsiniz. Linkini yenə deyirəm, açıqlamalar bölümünə qoyacam. Bunu yükləyin və çox yer tutmur, yəni tez yüklənir. Sizdə də məndə kimi tez yüklənəcək. Mən özüm yükləmişəm deyə yükləməni göstərmirəm. Daha sonra çıxdınız və proqramı yüklədikdən sonra proqrama daxil olursunuz. Çox sadə sistemdir, yəni proqram çətinlik çəkməyəcəksiniz. Normal belə yaşı az insanda istifadə edə bilər. Ahıl yaşda, yəni qoca insanlarda proqramdan rahat bir şəkildə istifadə edə bilər. Amma onu deyim ki, təəssüflər olsun ki, proqramda Azərbaycan dili, Türk dili kimi dillər yoxdur. Yalnız ingilis dili, bizim dilə uyğun olaraq ingilis dili mövcuddur. Və ya rus dilindən də istifadə edə bilərsiniz. Dillərə də bu hissədən baxa bilərsiniz. Dilləri seçirik buradan və aşağıdan get yazılıb. Bura klikləyirik və burada bizdən proqram icazə istəyir. Fayllar daxil olmaq üçün icazə istəyir. İcazə verinə klik edirik və daha sonra biraz gözləyirik və gördüyünüz kimi bu formada axtarış edir. Müəyyən qədər axtarışlar edir. Bu axtarış edib bizim fayllarımıza icazə istəyir. Baxın, aşağıda Let's Go yazılıb. Buna klikləyirsiniz və sistemə daxil oldu. Əsas bizə lazım olan hissə buradır. Burada gördüyünüz kimi image, video, audio, apps və dokument və WhatsApp gördüyünüz kimi burada verilib. Yəni bunları qaytara bilərsiniz deyir. Deməli, buranı başa salım sizə. Xahiş edirəm, diqqətlə dinləyin ki, problem olmasın. Əvvəl də bu formada video çəkmişdim. Bəziləri diqqətlə dinləmədiyinə görə problemlər yaşayırlar. Sonra da gəlib şərhlərdə yazırlar ki, filan şey olmadı, filan şey olmadı. Mən də şərhlərdən başa salıb, yəni düzəldirlər, elə o formada da yükləyirlər. Deməli, buradan şəkil qaytarmaq istəyirsinizsə, birinciyə klikləyirsiniz. Yəni, burada images yazılıb, buna klikləyirsiniz. Yəni, şəkillər deməkdir, imacı şəkil deməkdir. Gördüyünüz kimi axtarır və bu şəkilləri mən 1 ay əvvəl, 3 ay əvvəl sildiyim şəkillərin hamısı burada var. Baxın, misal üçün burada MIUI 12-nin bir şəkili var idi. Bunun şəklini burada bu formada yükləmişəm. Daha sonra telefondan silmişəm. Misal üçün bu. Gəlirsiniz burada, baxın, open yazılıb. Əgər şəkili açıb baxmaq istəyirsinizsə, open yazılıb. Buna klik etdiniz və şəkili tam formada görürsünüz. Burada daha sonra qayıdırsınız. Yükləmək üçün save-ə basırsınız. Save yazılıb. İkinizdə lap göstərim sizə. Bax, aşağıda yazılıb. File, save it. Yəni, fayl yaddaşa vuruldu. Yəni, yaddaşa qeyd olundu. Daha sonra burada delete var. Delete silməkdir. Yəni, bu proqramdan təmiz silməkdir. Buradan istəsəniz silə bilərsiniz bunu da. Bunlar telefonun yaddaşında var deyə buradan görünüb. Yəni istəmədiyiniz, xoşlamadığınız şəkillər varsa silə bilərsiniz buradan. Daha sonra burada share yazılıb, yəni paylaş deməkdir. Buradan klikləyib aşağı hissədən baxın. Gördüyünüz kimi TikTok, Instagram, YouTube, Telegram kimi platformlarda şəkli paylaşa bilərsiniz. Gördüyünüz kimi bütün sildiyim şəkillər qayıtdı. Baxın, hətta belə yalan olmasın deyə, tam olsun deyə göstərim. Baxın, aşağı düşürəm. Bütün sildiyim şəkillər nə var, hamısı buradadır. Mən özüm kollec tələbəsi. Dərs materialları çoxdur. Baxın, çoxusu məndə dərs materiallarıdır. Baxın, gördüyünüz kimi nə qədər şəkil var da burada görürsünüz. Əgər yalan olsaydı, buradakı bu şəkillər çıxmazdı. Bir dəqiqə düşürdüm. Bax, burada 100 manat şəkil var. Hətta belə bunu mən bəlkə 2 ay bundan əvvəl telefonumdan silmişdim. Baxın, namaz vaxtı şəkili, bunu da mən silmişəm bunu. Yəni onu deyirəm ki, baxın, profilim, köhnə profilim. Profil deyərkən Facebook-a qoyduğum yazı idi font olaraq. Bunu da hətta belə silmişəm. Mən 5 gün olar və ya 6 gün olar silmişəm. Mən bunu baxın, şəhid şəkilləri var. Allah rəhmət eləsin şəhidlərimizə. Yəni bu şəkilləri mən silmişəm telefonumdan. Heç biri burada mövcud olmalı deyil. Amma yenə də proqram tapır gətirir mənim üçün. Yəni çox gözəl proqramdır. İstifadə etməyinizi tövsiyə edirəm. Daha sonra şəkillərimiz qayıtdı gördüyünüz kimi. Burada videos var, yəni videoları qaytarmaq üçün buna klikləyirsiniz. Videoda biraz gec açıla bilər, məndə indi az video var deyə biraz tez açır. Gördüyünüz kimi videolarımız da qaytardı. Əslində çox video var, yenə də tez açır məncə. İnternetə baxır və yaxud da biraz telefonun sürətinə baxır. Baxın, burada sildiyim videolar hamısı yerli-yerində qayıtdı. Yəni problemsiz bir şəkildə sizin üçün göstərməyə bir video tapın. Burada baxın, misal üçün bu videonu göstərim.
Məsəl üçün, mən bu videonu silmişdim telefondan, burada mövcuddur, indi problem ola bilərdi, onu açmıram. Yəni, gördüyünüz kimi videolarımın hamısı buradadır. Bax, megabaytlarına qədər, kilobaytlarına qədər hamısı burada verilmişdir. Gördüyünüz kimi videolarımı qaytardıq. Buranı çox uzatmayaq, özünüz görürsünüz. Bütün videolarım qaytdı burada. Daha sonra gəlirsiniz burada, audio var. Audioya daxil olursunuz. Bu formada, yəni, sildiyiniz səsləri, musiqilər, baxın, hamısını qaytardı. Mən çox musiqiyə qulaq asamam. Ona görə də, yəni, musiqiyə də 10 dəfə, 20 dəfə qulaq asdıqdan sonra insana maraqsız gəlir və həmin mahnılarda mən silirəm deyə, baxın, hamısı buradadır, sildiyim mahnılar buradadır. Aylıq bəlkə 500-dən 600-dən musiqiyə qulaq asıb, daha sonra silirəm telefondan. Ona görə də buradadır mahnılarımın hamısı da. Daha sonra apps var, burada da, burada biraz problemli işləyə bilərsiniz də. Baxın, mənim də istifadə etdiyim bir proqramdır, buna da ətraflı baxmadım, nəyisə proqramıdır. Yadıma gəlmir, 82 megabaytdır, yəni siz də daxil olub baxa bilərsiniz və dokumentlər var burada, yəni dokumentisi yazılıb, o da dokument deməkdir, yəni sildiyimiz dokumentlər. Baxın, məndə də bir dokument var, 7 megabaytlıqdır. Çox güman ki, bu da PDF-dir, PDF formasında bir faildir. Kollec tələbəsiyəm, yenə də dediyim kimi, oradan kimsə atıb mənə, daha sonra onu silmişəm və dokument bölümünə düşüb. Daha sonra ən can alıcı hissə, yəni ən lazımlı hissə WhatsApp. WhatsAppdan gələn şəkilləriniz silinibsə sizin də. Və buradan WhatsApp-a daxil olun və qaytarın. İndi gördüyünüz kimi məndə problem yaranır, no media falan deyil. Çünki onu da sizə deyim, bax, diqqətlə dinləyin buranı. Baxın, məndə görürsünüz WhatsApp Plus proqramıdır. Baxın, buradan girək, göstərim, sübut olsun deyə göstərim. Baxın, WhatsApp Plusdur bu, normal WhatsApp deyil deyə. Baxın, com WhatsApp, WhatsApp Plus. Yəni, gördüyünüz kimi WhatsApp Plusdur deyə burada problem, xəta verir. WhatsApp normal WhatsApp olsaydı, orijinal WhatsApp olsaydı bu formada xəta verməzdi. Yəni sizdə də WhatsApp Plusdursa, fayl WhatsAppda silinən fayllarınızı qaytara bilməyəcəksiniz. Buna xahiş edirəm, hamınız diqqət edin. Gördüyünüz kimi WhatsApp faylında problem yarandı, yəni WhatsAppdan çıxmadı. Proqram dediyim kimi bu formada, yəni buradan istifadə edə bilərsiniz. Baxın, aşağıda da rahat formada verilmişdir. Daha sonra onu deyim ki, kanalımda da bu formada bir video mövcuddur, yəni şəkillər qaytarmaq. Orada disk DJ proqramını və undulator proqramını göstərmişəm. Lazım olarsa o proqramları da verim sizə. Deməli, disk digger yazırsınız, gəlir birinci proqramımız budur. Yəni bu proqramı adını yazaraq, disk DJ yazaraq daxil olub baxa bilərsiniz. Digər videoda göstərmişəm, o videonda yuxarı hissədə kartlar bölümünə qoyacam. Hal-hazırda yuxarı hissədə çıxdı, oxşarəsi ilə göstərmişəm. Digər proqramımız isə undulator proqramıdır. Baxın, gördüyünüz kimi digər proqramımız da budur. Yəni bu iki proqramdan da istifadə edə bilərsiniz. Burada bəzi telefonlarda xəta ola bilər, amma yenə də istifadə etməyə dəyər. Yenə deyirəm, kanalımda bu formada faydalı və maraqlı videolar mövcuddur. Daxil olub baxa bilərsiniz, daha doğrusu. Yəni bu formada videoların davamının gəlməsini istəyirsinizsə, bu formada faydalı videoların gəlməsini istəyirsinizsə, mənə dəstək ola bilərsiniz. Mənə dəstək olmaq üçün isə aşağıdan kanalıma abunə olun və videoya like basın. Bir də bildiriş zəncini aktiv edin ki, bu formada faydalı videolar atdığımda sizə bildirişi düşsün. Gələcək videolarda görüşərik. Özünüzdən müğayət olun. Sağ olun, salamat qalın.